hoş gördük sizi. Bugün sizinle pirog hazırlayıram, asorti pirogu. Bu ne deməkdir? Bu o deməkdir ki, bəzi insanlar nəyisə xoşlayır, bəziləri nəyisə xoşlamır. Biri ətlə xoşlayır, biri göyərti ilə xoşlayır, biri kartofla xoşlayır, biri toyuqla xoşlayır, balıqla xoşlayır. Hamısını birdən bir yerə yığıb, qarışdırıb pirog eləmək olmaz. Bəs bunu necə eləyək ki, həm hamıya xoş olsun, həm də sizə asan da olsun. Bugün mən toyuq əti və göyərti ilə hazırlayacağım. Yəni ayrı-ayrılıqda. Bunun üçün mənə toyuğun döşəti, soğan, masada gördüyünüz kimi bal var. Bir qaşıq bal və ya bəhməzlə də əvəz edə bilərsiniz. Yəni doşabla, kim nə ilə xoşlayırsa. Balın yanında turşu var. Bu alça turşusudur. Bu zoğal turşusu da ola bilər. Lavaşananı yaşı eləyə bilərsiniz. Palçıq turşusu ola bilər, nar şarab ola bilər, ürəyiniz nə istəyir, onunla da əvəz eləyə bilərsiniz. Və küncüt toxumu var. Turşu nə üçündür? Balın şirinliyini öldürmək üçün əlbəttə. Və duz, istiyot, paprika, ürəyiniz nə istəyirsə, o ədəvalardan da istifadə eləyə bilərsiniz. Sarı köhtə bura daxildir, bu isə bəhməzdir. Yəni, ürəyiniz istəyənindən istifadə edin. İndi ikinci göyərti. Göyərtinin içinə nə daxildir? Burada ispanaq var, burada keşniş, şüyüt var. İstəsəz onu cəfəri ilə də əvəz eləyə bilərsiniz. Və bir-iki sap nanə var ətrini yaxşı eləmək üçün. Və salam da göyərtinin içində bir şey yoxdur. Bunların hamısını doğradım, hazırladım. İndi gedək ocağın başına, orada bişirək. O da bir şey deyir, soğanı doğrayandan sonra üstünə duz tökürük, bir balaca qovururuq. Qovurandan sonra üstündən bir qaşıq götürürəm və göyərtinin üstünə əlavə edirəm. İndi əti bura qoyuram və tam bişməyənə qədər, bir azacıq rəngi dəyişənə qədər bunu çevirirəm ki, rəngi dəyişsin. Rəngi dəyişən kimi üstünə ürəyiniz istəyən kimi qarışdırırsınız balı, turşunu, və ya doşabı indi nə eləyəcəksinizsə, tamına baxın, tamı xoşunuza gəlirsə ya çox şirin olmayacaq, ya çox turşu olmayacaq, əlavə eləyirsiniz bu toğun üstünə, duzunu, istiyotunu, ədəvalarını qatırsınız və axırda da küncütü qoyuruq, bir yarım dəqiqədə onu orada fırladırıq belə. Tavadan boşaldırıq, soyusun. İsti tavanın içinə göyətini qoyuruq, ocağın altını söndürün. Və buna da duz, istiyot, sarı kök, ürəyiniz nə istəyirsə əlavə edin, qarışdırın. Və salam, iki içliyiniz hazır oldu. Vallahi buna heç 10 dəqiqədə getmir. Yəni, həm doğranmasına, həm hazır olmasına. Qapağı örtdüz, qaldı. İndi hazırladığınız xəmiri, xəmirin resepti ayrıca videoda var. Çoxlarınız baxıb hər dəfə təkrar eləmək istəmirəm, eyni videonu göstərmək üçün. Ürəyiniz istəyən girər, baxar, videonun altında linkini. Videonun axırında isə çərçivədə şəkil olacaq, ona bassaz açılacaq. Və gördüyünüz kimi xəmiri tavama yaydım. İstəyirsiniz tavaya, istəyirsiniz formaya, istəyirsiniz listin üstünə yayın. Amma belə elə bil ki, ara kəsmə düzəldində. O ara kəsmənin bir hissəsində ət, bir hissəsində göyərtini qoyacaqam. Sizdə 3-3-dürsə, 3-cü hissəsində bir başqa bir şey qoya bilərsiniz. Yəni, içliyinizin sayına asılıdır. 4-dürsə, bir başqa bir şey qoya bilərsiniz və indi də üstünü bəzəyəcəm belə, nə bilim, setka kimi elədim, istəyirsə elə belə zolaqlar kəsin qoyun, yarpaqlar düzəldin qoyun, çiçəklər qoyun, o sizin zövqünüzə baxır, həm də ki gələcək qonaqlarınıza və ya ev sakinlərinizin xoşu nədən gəlir. Bir də görürsünüz, yeməyən bir adamdır, belə bir şey görəndə həvəsə düşür, o da yiyir, ya uşaqdır. Gülləri isə bu cür eləyirəm. O dəfə göstərməmişdim, bu dəfə göstərim. Xəmirim görürsünüz, yenə də yumuşaqdır. Yumuşaq olanda həm tez gəlir, həm piroqunuz yumuşaq olur. Deyərsiniz ki, bəs qalxacaq, əlbəttə qalxacaq, çünki belə eləyəndən sonra bir yarım saat qoyursunuz, qalsın, dincəlsin. Yəni, biz xəmirə əziyyət verdik. İndi o özünə gəlməlidir də, yer mayası almalıdır. Biz adətən belə deyirik. Qalsın, sonra da yarım saat, 180-200 dərəcə arası o sobanıza baxır. Yarım saada 25 dəqiqə bişir, əgər xəmiriniz mənimki kimi yumuşaqdırsa. Videomu paylaşın, mütləq.
bu sizin mənə dəstəyinizdir. Like edin, rəylərinizi yazın, bəlkə sualınız var, sualınız verin. Baxın, bağda nə gözəl mimozalarım açıb, qızım dərib mənim üçün gətirib. Bahar bayramınız mübarək, eviniz şən gülüşlə dolu olsun, cibləriniz pulla dolu olsun, ruzu bərəkətiniz bol olsun. Sağ olun, sağlıqla qalın, yenə də gəlin, mən sizə həmişə gözləyirəm. Video baxdığınız üçün təşəkkür edirəm. Xudafiz.